Salyanda isə arıçılığa maraq xeyli artıb. Növbəti sujetdə əməkdaşımız Kürçaylı Məmmədov ərazisində dağ və meşə olmayan Salyanda bu sahəyə məşğul olan 21 yaşlı gənc arıçıdan danışacaq. Salyan rayonunun Borankənd kənd sakini Özcan Əhmədlinin 21 yaşı var. Arıçı olmaq Özcanın uşaqlıq arzusu olsa da, bir müddət bu arzusunu həyatı keçirə bilməyib. Lakin illər sonra nəhayət o böyük arı təsərrüfatını yaratmağa nail olub. Artıq 3 ildir arıçılıqla məşğul olan fermer deyir ki, bu təsərrüfatı böyük çətinlik, lakin sevgi ilə yaradıb. Əvvəlcə bir eşik aldım arıçılığa. Baxdım, görüm yaxşı həvəs var. Həvəsim artdı, gedə-gedə arıçılığı artırdım. Gəlirli sahə olduğu üçün arıçılığı gedib böyük təsərrüfatımı artırdım. Sağ olsun dövlətimizə subsidiya ayırdı. Subsidiya bizə çox kömək olur. Salyanda qızmar günəşin istisində bal arısı bəsləmək müşkül məsələ olsa da, o risk edərək əvvəlcə ölkənin şimal bölgəsindən 2 arı ailəsi alaraq həyatyanı sahəsində saxlamağa başlayıb. Bir il ərzində onların sayını artıraraq 8-ə çatdırıb. Bugün isə təsərrüfatında 25 arı yeşiyi var. Arıçının dediyinə görə, bal arıları bu il iyunun axırlarına kimi yaxşı işləyib. Ötən illə müqayisədə məhsuldarlıq yaxşıdır. Belə ki, fermer hər arı yeşiyindən 25-30 kiloqram bal götürə bilir. Əsasən rayon və kənd cəmaatı bu baldan alıb istifadə edir. Salyanda dağ və ya meşə massivi olmadığından burada arılar yonca, qaratikan, böyürtkən, yulğun kolları əsasən də şirin biyan köklərindən şirə çəkir. Burada torpağın şoranlı olması da əsas amillərdəndir ki, bu da salyan arısının balını başqa ballardan fərqləndirir. Bizim balın özəlliyi ona görədir ki, burada torpaqlarımız bizdə şoran torpaqdır. Bizdə balın dadı elə də bir şirinliyi yoxdur, amma çox gözəldir. Digər yerlərdə bilirsən ki, ballarda şirinliyi var. Mən qeyd edirəm ki, yəni ki, şəkər xəstəlikləri özləri bu bizim məhz salyan balla qidalansalar, bir o qədər də onların bu xəstəliyə qarşına almağa bir, yəni ki, kömək var. Yığılan balların hər kiloqramını kənddə 20-25 manata satan 21 yaşlı fermer Özcan Əhmədlinin indi bir arzusu var. Gələcəkdə arıçılığı inkişaf etdirib, əldə etdiyi məhsulu yarmarkalarda satmaq və xarici bazara çıxarmaqdır. Eyüb Məmmədov, Kürçəli Məmmədov, Salyan.